Kanalımıza müraciət edən Həbib Məmmədov iddia edir ki, hazır ki Sabirabad rayon prokuroru Fəxrəddin Pənahov Qaradağ rayon prokuroru olduğu ərəfələrdə xidmətdən kənar işlərlə məşğul olub və orada mühafizə xidmətində çalışan şəxsindən bu işlərin icrasını tələb edib. Müsahibimiz işini itirmək istəmədiyi üçün vətəndaşların şikayətləri əsasında polis bölməsinə çağırıldığı halda belə Fəxrəddin Pənahovun əmrlərini icra etdiyini deməyib. Daha sonra isə qanunsuz əməlləri öz boynuna alıb, bu səbəbdən isə işdən azad edilib. Həbib Məmmədov deyir ki, işdən azad edildikdən sonra sözü gedən şəxsin onunla maraqlanmadığı səbəbiylə onun qanunsuz əməllər törətməsi barədə dəlilləri ilə aidiyyatı qurumlara müraciət edib. Fəxrəddin Pənahov ona şikayətləri səbəbiylə işsiz olduğunu, şikayətlərin geri çəkəcəyi təqdirdə vəzifə sahibi olub onu da işlə təmin edəcəyini bildirib. Müsahibimizin sözlərinə görə o, sonuncuya növbəti dəfə inanıb. Şikayətini geri çəkdikdən sonra isə sonuncu onu işlə təmin etməkdən boyun qaçırıb. Təfərrüatlar video reportajda. 2001-ci ildən 2014-cü il dekabr ayına qədər daxili işlər orqanlarında mühafizə xidmətində işləmişəm. 15 il. Mənim şikayətim sabiq Qaradağ rayon prokuroru, hal-hazırda isə Sabirabad rayon prokuroru işləyən Pənahov Fəxrəddin Pənahov oğlundandır. Demək, Fəxrəddin Pənahov Qaradağ rayona 2010-cu ildə Qaradağ rayon prokuroru təyin olunub, 2015-ci ilə qədər orada işləyib. Həmin o müddətdə mən postası mühafizəsi kimi Qaradağ rayon prokurorluğuna təhkim olunmuşam. Demək, Fəxrəddin Pənahov mənim özümün, mənim ailəmin, mənim 4 övladımın həyatını məhv edib, gələcəyimizi bizim məhv edib. Yəni, bugün mənə elə bir vəziyyətə salıb ki, mən demək olar ki, intihar həddinə gəlib çatmışam. Yəni, çox yerlərə şikayət eləmişəm, şikayətimə baxan yoxdur. Onlayn müraciətlər eləmişəm, telegramlar vurmuşam, məktub yazmışam. Yəni, sonunda da mənə belə deyək də, ancaq bir dənə kağızdan sadəcə cavab yazılır ki, yəni, bu işə baxılıb, sizin şikayət etmək hüququnuz var. Mən Fəxrəddin Pənahovla işlədiyim müddət ərzində Fəxrəddin Pənahov yəni, məni öz qanunsuz əməllərini eləməyə məcbur edirdi. Qanunsuz əməllərdə nədən ibarət idi? Yəni, o mənə nömrələr verirdi, mən orada postacı idim. O mənə nömrələr verirdi ki, bu vətəndaşlarla əlaqə saxla, yəni Fəxrəddin Pənahovun adından. Yəni, sənə nəyisə verəcəklər, götür, gətir. Mən zəng edirdim həmin adamlara Fəxrəddin Pənahovun adından. Yəni, Fəxrəddin Pənahov da, belə deyək, öz vəzifəsindən sui-istifadə edirdi və məni məcbur edirdi bu işləri görməyə. Siz istəmirdiniz əslində? Yəni, istəmirdim deyəndə ki, bilirsiniz necədir? Bu, məsələn, ötən videolarda görürsən, vətəndaşlar, bu işi bilməyən vətəndaşlar, yəni işin içindən bəlli olmayan vətəndaşlar, bəlkə də bu mənim keçmişdə polis olmağımdan irəli gəlir ki, bunlar bu qədər belə agresiv danışırdılar. O rayonun prokurorudur, mən sadə bir işçiyəm. Yəni, belə deyək də, bu rəhbərdir, mən onun işçisiyəm. O mənə göstəriş verir ki, yəni, get bu işi gör. Yəni, orada yəni, bu işi görməmək mümkün deyil. Yəni, sən imtina eləyə bilərsən, amma imtina eləsən, yəni, ən azından belə deyək də, ən yüngül halda sən işi bitirə bilərsən. Ona görə də yəni, məcburiyyət qarşısında o tapşırdığı işləri mən məcburiyyət qarşısında eləyirdim. Sonra bu işlər başladı lap çox olmağa. Mən başladım ona sürücü kimi, yəni, evini aparırdım, gətirirdim, bağında tikinti gedən vaxtı. Yəni, bağın tikintisinin bütün daşı, simenti, qumu, ustaları, yəni, bunların hamısını hər nəzarəti mən eləmişəm. Demək, 2014-cü ilin noyabr ayının 17-sində mənə Daxili İşlər Nazirinin Daxili Təhqiqatlar Şöbəsinin əməkdaşları saxladılar. Mən saxladıqdan sonra, yəni orada mənə bir dənə sual verildi ki, yəni bu işləri görməyi sənə kim məcbur eləyib? Bu işlədiyi dövr ərzində Qaradağ rayonunda, yəni onun, belə deyək də, ondan şikayətlər çox gedirdi, işində qüsurlar çox idi. Yəni, əslində, belə deyək, onu tutmaq üçün mənə tutmuşdular ki, mən onun adını verəm. Orada mənə yəni, tələb elədilər ki, mən Fəxrəddin Pənahovun adını qeyd edeyim. Mən o adını qeyd eləmədim həmin günü və həmin günü, axşam gün ortası Qaradağ rayon prokurorluğunda mən Fəxrəddin Pənahovla görüşdüm. Fəxrəddin Pənahov orada mənə dönə-dönə, yəni xahiş elədi, yalvar-yaxar, biraz hədə qorxuyla, biraz yalvar-yaxar, şəhər biz bir yerdə işləmişik, mənim adımı vermə, mənim adımı versən bizim ikimiz də tutularıq. Sonra belə deyək də, yəni mən sənə kömək eləyə bilmərəm. Sən neyirsən elə, mənim adımı yəni, vermə, götür hər şeyi öz boynuna. Yəni mən sənə sonra kömək eləyəcəm. Mən də belə deyək, yəni dövlət işində işləyirəm, işi bitirmək qorxusu var idi. Həm də buna bir balaca inam yaranmışdı məndə ki, indi ən azından, çünki axı bu işləri mən özüm öz xoşumdan görmürdüm. Yəni, heç bir insan, heç bir belə deyək də, dövlət işçisi prokurorun adından gedib öz başına iş görə bilməz. Ondan əlavə də, yəni,
prokurorluq əməkdaşına və yaxud da hansısa bir rayon prokuroruna belə ittihamı sürmə əsassız qeyri-mümkündür. Mənim də əlimdə əsaslarım var, faktlarım var, sübutlarım var. Mən gəldim Daxili İşlər Nazirliyinin Daxili Təhqiqat Şöbəsində bütün bu olanların hamısını götürdüm öz boynuma. Ki, yəni bu işləri mən özüm görmüşəm, Fəxrəddin Pənahovun bundan xəbəri yoxdur. Orada mən bu hadisə demək baş veribdi 2014-cü il noyabr-dekabr aylarında. Yəni həmin müddət ərzində təhqiqat yeribdi. Demək, mən ifadəmi verdikdən sonra məni işdən çıxartdılar. Statiya ilə məni işdən çıxartdılar. Məni işdən çıxardığından sonra Fəxrəddin Pənahov ümumiyyətlə özünü elə apardı ki, sanki məni tanımır. Yəni, belə deyək, elə bir ki, bu adam heç ümumiyyətlə mənim haqqımda məlumatı yoxdur. Mən dəfələrlə ona müraciət elədim, zəng elədim ki, bəs Fəxrəddin mən 15 il stajım var, 15 il işləmişəm. Yəni, sizə görə də işdən çıxmışam, sizin adınızda verməmişəm. Yəni, mən sizə verdiyim söz tutmuşam, indi siz mənə verdiyiniz söz tutdum. Yəni, mənə başladı, belə deyək də, başımı allatmağa. Bu gün sabah, bu gün sabah. Həmin 2015-ci ildə də İslam Olimpiya oyunlarının ərəfəsi idi. Həmin o ərəfələrdə dedi, baş qarışıqdı, mənim İslam oyunları gedir, belə filan. Qoy, bu işlər biraz qutarsın, mən məsələni həll edəcəm. 2015-ci ildə bunun Fəxrəddin Pənahovun xidmət müddəti başa çatdı. Bunu Qaradağ rayon prokuroru vəzifəsindən azad elədilər. Azad elədilər, göndərdilər bunu Bakı şəhər prokurorluğuna. Mən dəfələrlə zəng elədim, müraciət elədim ona, gördüm yox. Bu adam yəni konkret olaraq deyir ki, mən səni kömək eləmək istəmirəm. Yəni mənlik deyil. Get nə istəyirlə, kiməsindən şikayət elə. Yəni bunun son sözü bu oldu. Ondan sonra mən 2016-cı ildə Respublika prokurorluğuna Zakir Qaralova şikayət ərizəsi verdim, telegram göndərdim. Ondan sonra məni dəvətlədilər baş prokurorluğa, məni qəbul elədilər, işi verdilər baş prokurorluğun təşkilat analitik şöbəsinə. Araşdırma başlandı orada, belə deyək, bu hadisədə şahid qismində çox adamla çağırdılar. Mənim dediyim sözlər hamısı sübuta yetirildi. Mən də orada sübutlarımı təqdim eləmişdim. Fəxrəddin Pənahovla olan səs yazılarımı, yəni telefonda olan yazılar, bəziləri qalmışdı, onları. Ondan sonra məni göndərdi, kimlərin ki yanına göndərmişdi, həmin adamların telefon nömrləri. Yəni bir çox faktları gətirdim, təqdim elədim ora. Orada bizə təşrif elədilər ki, biz barışaq. Fəxrəddin Pənahovla. Mən barışmadım. Mən barışmadım, işi götürdülər, verdilər Baş Prokurorluğun Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinə. Demək, orada bizim işimizə baxırdı Korrupsiya İdarəsinin Daxili Təhlükəsizlik Şöbəsi. Cinayət işini başladılar. Yəni, şahidlər dindirildi, hamı dindirildi. Yəni, mənim dediyim sözlər hamısı öz, belə deyək də, sübutunu tapdı. Aha. Hə, sübutunu tapandan sonra Fəxrəddin Pənahovun qohumları, özü, dəfələrlə hər gün mənə zəng, yəni mənim özümə, anama dəfələrlə zəng elədilər ki, bəs çox xahiş edib bir dənə bu ərzəni götürün. Mən ərzəni götürmürdüm. Sonra Fəxrəddin Pənahovdan 3-4 dəfə biz görüşdük, Korrupsiya İdarəsinin həyətində, ondan sonra onun evinin həyətində, yəni dəfələrlə görüşdük. Bunun axırın sözü mənə bu oldu ki, bəs Həbib, mən hal-hazırda, yəni belə deyək də, işləmirəm heç bir yerdə, yəni bu istintaq cinayət işi başladığına görə, bunu sərəncamdadır. Yəni ona görə mən sənə heç bir kömək eləyə bilmirəm. Yəni səni işlə təmin edə bilmirəm. Bəs sənin bu ərzən mənim yeni vəzifəyə getməyimi maneçilik törədir. Ona görə səndən çox xahiş edirəm, mən sənə söz verirəm, bu ərzəni götür, mən vəzifəyə gedim, gedən kimi mən sənin iş, yəni iş məsələvi həll eləyəcəm. İnandınız yəni? Və mən növbət dəfə inandım buna. Ondan da əlavə, demək bu adam 2014-cü ildə, 15-ci ildə öz sürücüsünün əli ilə mənim Niva markalı maşınımı əlimdən aldı. Yəni aldadıb aldı mənim əlimdən də, belə deyək, öz sürücüsünün əli ilə ki, ver, nə bilim, nəsə iş var, etibarnamə ver buna. Mən ərzəmi götürdüm, ərzəmi götürəndən sonra 2016-cı ildən, yəni mən bu adamdan heç demək olar ki, demək olar deyək, ümumiyyətlə əlaqə saxlamadım. Yəni gözlədim ki, bu vəzifəyə təyin olunsun. 2020-ci ildə keçən ilin, bunu Fəxrəddin Pənahovu təyin edədilər Sabirabad rayon prokuroru. Sabirabad rayon prokuroru bu təyin olunandan bir müddət sonra mən buna zəng elədim. Dedim, bəs Fəxrəddin müəllim, yəni mən sizə verdiyim sözü tutmuşam, xahiş edirəm, siz də mənə verdiyiniz sözü tutun. Çünki mən, belə deyək, 15 il işləmişəm, stajım var, özüm də xəstəyəm, hal-hazırda, yəni şəkər xəstəsiyəm. 2 dəfə əməliyyat olmuşam, ağır əməliyyat keçmişəm 2 dəfə. Uşaqlarım körpədə, özüm də kirayədə qaldım, yəni yaşayış şəraitimdə siz sözünüz görürsünüz ki, yəni nə şəraitdə yaşayıram. İş tapa bilmirəm. Çünki mənim, belə deyək, əmək kitabçamda
statiya qoyulub. Yəni belə deyək də mənim şəxsi işimə bu adam elə bir ləkə vurub ki, mən heç bir yerdə dövlət işində və yaxud istənilən bir yerdə yəni iş tapa bilmirəm. Yəni belə deyək də məni daxili işlər orqanlarından polis qanununun müəyyən maddələri ilə işdən çıxarıblar. Hansı maddələr ki, o yəni polis adına yaraşmayan hərəkətlər elədiyinə görə, polisin adına ləkə gətirən hərəkətlər elədiyinə görə, amma bu işlər halbuki hər biri, yəni bunu hamı bilir də, bu işlər mənim istəyimdən asılı olmayaraq olubdur. Yəni heç bir insan istəməz ki, öz işinə, öz adına ləkə gəlsin. Bu adam məni məcbur edib. Həm də mən yəni polis kimi xidmət göstərməmişəm, mən mühafizəçi olmuşam. Qapıda dayanan, yəni prokurorun qapısında dayanan mühafizəçi olmuşam. Bəli, mühafizə xidmətində işləmişəm. Onun əlavə də işlədiyim müddətdə yəni ola bilməz ki, hansısa bir vətəndaşın məndən nəsə bir narazılığı olsun. Yəni gücüm çatan qədər ilə hamıya köməklik eləmişəm. Yəni bunu araşdıra da bilərsiniz. Demək, mən Fəxrəddin Pənahova sonuncu zəngimdə bu məndən aqressiv başladı danışmağa. Çünki artıq uca oturub bu prokurordur. Başladı məndən aqressiv danışmağa ki, get kimə istəsən denən, mənlik deyil, özün bilərsən, sən deyir, mənə şantaj edirsən. Dedim, mən heç kimi şantaj edirəm. Əgər mən səni şantaj edirəmsə, onda problem yoxdur. Yəni, dövlət var, dövlətçilik var, qanun var. Mən gəlsi şantaj edirəmsə, verin şikayət, qoy mənə həbs eləsinlər. Çünki şantaj da yəni cinayət məsuliyyət daşıyır da, şantaj edən adam. Bunu yəni mənim telefonda təqrir elədi, danışdıq. Dedi ki, kiməsdən şikayət elə. Ondan sonra mən başladım baş prokurorluğa yenidən şikayət ərizələri göndərməyə, Telegram, onlayn vasitəsilə. Mən bir dəfə bu ilin yanvar ayında dəvətlədilər baş prokurorluğa. Yəni sıravi bir işçi məni qəbul elədi, dinlədi, izahatımı aldı, dedi get sənə məlumat verəcək. Mən getdim o üstündən bir müddət keçəndən sonra fevral ayının qərarını mənə göndərdilər ki, demək 2016-cı ildə bu işə baxılıb Pənahov Fəxrəddin, Pənahoğlu şiddətli töhmət alıb. Yəni biz bu işə bir daha baxa bilmərik. Yəni belə deyək də, əgər mənim şikayətim əsassızsa, bu adama niyə şiddətli töhmət verilib və şiddətli töhmət verilibsə, bu adam indi axı oturub hal-hazırda rayon prokuroru işləyir. Yəni şikayətimə baxılmadı. Ondan sonra mən dəfələrlə müraciət elədim, zəng elədim. Yəni qəbula getmək istədim, qəbula düşə bilmədim. Yəni işləmirəm. 4 dənə körpə uşaqdır. Yəni belə deyək də, yəni bugünkü gündə belə bir vəziyyətdə kirayədə yaşaya-yaşaya 4 uşağı oxutmaq, təhsil vermək, yedizdirmək, içizdirmək, yəni bu çox çətin bir şeydir. Yəni tək bir valideynin bacaracağı bir şey deyil bu. Yəni mən dövlətdən maaş almıram. Təqaüd almıram, özüm xəstəyəm, yəni 5 gün orada, 3 gün burada işləyirəm, elə işlədiyim ancaq kirayə puluna filan olur. Onunla hal-hazırda olan durumum da bu yerdə ki, sonuncu dəfə bir 15-20 gün bundan qabaq baş prokurorluğa getmişəm şikayətə. Orada, belə deyək də, bilinmir o işçi kimdir, yəni rütbəsi bilinmir, vəzifəsi bilinmir, mülkü paltarda sıravi bir işçidir, bəlkə də soran işçi deyil. Mülkü paltarda rütbəsi bilinmir, vəzifəsi bilinmir. Həm, gəl mən səni qəbul edeyim. Girirsən səni qəbul eləməyə, otağında da yox. Elə girişdə qəbul, baş prokurorun qəbul otağında, belə deyək də. Polisin otağında məni qəbul edib, məni dinləyir və mən, belə deyək də, deyir ki, yaxşı, sən get, Fəxrəddin Pənahov deyil, məzuniyyətdədir, biz indi onu narahat edə bilmərik. Sən deyir, get, qoy bu məzuniyyətdən gəlsin, məzuniyyətdən gələndən sonra mən sənə xəbər eləyərim. Yəni bunu mənə dəfələrlə deyiblər, yəni ortalıqda da bir şey yoxdur. Mənim də Fəxrəddin Pənahovdan tələbim, yəni bir dənə tələbim var, ikinci bir tələbim yoxdur. Məni işlə təmin eləsin, mənim əlimdən nəyimi alıbdırsa, onu mənim özümə qaytarsın. Məni də işlə təmin eləsin. Yəni başqa mən bu adamdan pul istəmirəm, ev istəmirəm, vəzifə istəmirəm, var dövlət istəmirəm. Yəni mənim əlimdən nəyimi alıbsa, onu da qaytarsın mənə. Yəni mənim bu adamdan başqa bir tələbim yoxdur. Öz ailəmlə, uşaqlarımla hal-hazırda yaşaya bilmirəm, dolana bilmirəm. Bu adam hara şikayətə gedirəm, yəqin ki vəzifəsindən sui istifadə edir. Nə bilim adamlarından istifadə. Hara gedirəm, yəni oradan bu adam belə deyək də öz işini həll eləyir. Mənim də səsimə eşidən yoxdur. Mən istəyirəm ki, yəni bu haqda ölkə başçısına məlumat yetsin, çatsın. Kamran müəllim Əliyevə məlumat çatsın. Yəni bilsinlər 2016-cı ildə aparılmış istintaq işi yenidən baxılsın. Əgər mənim yəni günahım varsa bu işdə, mən öz cəzamı çəkməyə hazıram. Yəni mənim burada bir dənə günahım o olubdur ki, mən bu adama inanmışam. Yəni bu adam da məni məcbur eləyib bu işləri görməyə vadar eləyib. Məsələ ilə bağlı Sabirabad rayon prokurorluğu ilə əlaqə saxladıq və Fəxrəddin Pərahovun məzuniyyətdə olduğu cavabını aldıq.
Daha sonra suallarımızı cavablandırması üçün Baş Prokurorluğun Mətbuat Xidmətinin böyük prokuroru Kənan Zeynalovla əlaqə saxlamağa çalışdıq. Lakin bütün zənglərimizdə xəttin məşğul olduğu bildirildi. Zəng etdiyiniz nömrə məşğuldur. Xəttə gözləyin və ya bir az sonra zəng edin. The subscriber you are calling is busy. Please hold the line or call later.